Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində xəbərlərin vaxtıdır. Bugün 8 mart Beynəlxalq Qadınlar Günüdür. Bu münasibətlə bütün xanımlarımızı təbrik edirəm. Çox vaxt deyirlər ki, qadınlar çiçəkdir. Amma bir doğma həkim demişkən, qadınlar çiçək deyil, qadınlar bu çiçəkləri bitirən torpaqlardır. Ona görə ki, vətənə də ana torpaq deyirik. Məhz torpağın üzərində bütün bəşəriyyət böyüyür, cücərir, inkişaf edir. Əziz qadınlar, özünüzü sevin və özünüzə dəyər verməyi bilin ki, kişilər də eyni cür sizə yanaşmağı bilsinlər. Keçək xəbərlərimizə. Əzab əziyyətlə dünyaya övlad gətiririk, nəticədə də elm texnika inkişaf edir, onların forması dəyişir, sağlamlığı tamamilə itir. Zed nəsli üçün alimlər bu dəfə heç də ürək açmayan proqnozlar verirlər. Məsələ burasındadır ki, deyilənə görə Zed nəsli, yəni 2000-ci ildən sonra doğulan insanlar o qədər günəşə çıxmır, piyada gəzmir ki, çox güman ki, bir müddətdən sonra körlük epidemiyası dünyada vüsət alacaq. Oftalmoloqlar Z nəsli uşaqlarının yaşlandıqca körlük epidemiyasına məruz qala biləcəyi barədə xəbərdarlıq edib, mütəxəssislər Z nəslinin körlük epidemiyası riskini gənclərin günəş işığında olmamağı ilə əlaqələndirir. Davamlı olaraq texnoloji cihazların ekranlarına baxmaq və gün işığından uzaq olmaq bu nəsil arasında körlük dalğasına səbəb ola bilər deyə mütəxəssislər bildirir. Bu hal onların görmə qabiliyyətinə uzun müddətli dağıdıcı təsir göstərə bilər. Qeyd edək ki, araşdırmanın aparıldığı İngiltərədə bu hallar son 30 ildə 46% artıb. Xəbərə cərrah oftalmoloq Leyda Kazımova münasibət bildirib. Uşaqlarda və böyüklərdə telefon, eləcə də kompüter istifadəsi, uzağı görə bilməmək mənasında miopiya xəstəliyinə sürətlə yayır və artıq Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə 2050-ci ildə dünya əhalisinin yarısı miopiyadan əziyyət çəkəcək, uzağı zəif görəcək. Bunun bir çox səbəbləri var. Və ən vacib səbəblərindən biri onun ibarətdir ki, uşaqlar tabletə, kompüterə, telefonlara çox vaxt ayırırlar və burada ən böyük səbəb yaxına uzun müddət gözləri fokuslamaqdır. Bu zaman uzağa gözlər fokuslanmır və uzağa daha zəif görməyə başlayır. Uşaqlıq dövründəki miopiya xəstəliklər hallarının artması da məhz bununla əlaqədərdir. Bu olması deyə nə etmək lazımdır? Uşaqlarımızın gözlərini qorumaq üçün günəşə çıxmaq, təmiz havada olmaq və 6 metrdən uzağa baxmaq çox vacibdir. Bunu açıq havada etmək lazımdır ki, gözlərimizi eyni zamanda həm yaxına, həm uzağa işlətmiş olaq. Həkim gün ərzində heç olmasa bir dəfə açıq havada piyada gəzməyin yalnız gözlər üçün deyil, bütün orqanizm üçün çox faydalı olduğunu xüsusilə vurğulayıb. Qulaq-burun-boğaz həkimi Jalə xanım Eyvazova bu qulaq kristalları haqqında çox maraqlı məlumatlar verir. Onları necə müalicə eləmək olar? Bu sualında cavabını izləyicilərimiz üçün açıqlayır. Birlikdə baxaq. Başınız gicəllənirsə, müvazinətinizi saxlaya bilmirsinizsə, bu ürək və ya beyin problemi olmaya da bilər. Ani baş gicəllənmələri bəzən qulaqlardakı daşların oynamağına görə olur. Mövzu ilə bağlı qulaq-burun-boğaz cərrahı Jalə Eyvazova Səhiyyə televiziyasında qonaq olarkən danışıb. Bir insanda əgər baş gicəllənmə varsa, mütləq şəkildə nevroloqa və lor həkiminə müraciət etməlidir. Nevroloq özünə uyğun testlərini aparır, baş gicəllənmənin səbəbini ayırd edir və lor həkimi də özünə uyğun şəkildə. İnsanın ayaqda durması, müvazinət sistemi, yəni qulağımızın içərisində bir müvazinət sistemi var. Bununla həyata keçirilir. Ona görə də baş gicəllənmə varsa, qulaq-burun-boğaz doktoru müayinə eləyir və qulağımızın içində kristallar var. Bu kristalların yerindən oynaması bizdə baş gicəllənməyə, insanlarda baş gicəllənməyə səbəb ola bilər. Kristallar olduğu yerdən yarım dairəvi kanallara düşür və bu zaman başlayır baş gicəllənmə. Necə bilirik biz bunu? Bu baş gicəllənmələr adətən qısa müddətli olur. 20 saniyəyə qədər baş gicəllənmələrdir. Başın hərəkəti, yəni insanın pozisiyonuna bağlı olan baş gicəllənmədir. İnsan sağa dönərkən, sola dönərkən, yataqda və ya başını yuxarı
aşağı yuxarı qaldırarkən, aşağı salarkən bu baş gicəllənmələr başlayır. Və biz xüsusi testlər var. Bu testlər vasitəsilə aydınlaşdırırıq ki, bu kristal oynamasıdır, yoxsa başqa növ baş gicəllənmədir. Yəni qulaqda təkcə bu kristal oynamasına bağlı baş gicəllənmə yox, bir neçə xəstəliyə bağlı baş gicəllənmələr ola bilər. Və biz test edərək bunu ayırd edirik, hansı növ baş gicəllənmədir. Jalə xanım bu problemin dərmansız bəzi fiziki hərəkətlərlə aradan qaldırılmasının mümkün olduğunu da bildirib. Kristal oynaması zamanı biz müalicəni dərman müalicəsi ilə aparmırıq. Burada xüsusi manevralar var. Bu manevraları edərək xəstəni adətən 80% halda tək seansda, 20% hal ola bilər ki, ikinci, üçüncü seanslarda lazım ola bilər. Yəni bu manevranı edərək biz xəstəni dərmansız müalicə edirik. Sonda həkim ani baş gicəllənmələrində nevroloqa və yaxud lor həkiminə müraciət etməyi məsləhət görür. Bəzi insanlar var ki, onlara ağrı verəndə, əzab verəndə, incidəndə xoşlarına gəlir. Deyəsən, bu insanlardan biridir ki, məhz növbəti xəbərin qəhrəmanı olub. Məsələ burasındadır ki, bu adam özünə 200-dən çox COVID iynəsi vurdurub. Daha doğrusu, COVID əleyhinə peyvənd vurdurub. Almaniyada 62 yaşlı kişi 217 dəfə COVID peyvəndi vurdurub. Bu barədə Lancet İnfeksiyon Xəstəliklər jurnalında yazı dərc olunub. Məlumata görə peyvəndlər 29 aylıq bir müddətdə özəl klinikalarda vurdurulub. Erlangen Nuremberg Universitetinin tədqiqatçıları kişidə heç bir problem olmadığını bildirib. Biz tədqiqat apardığımız əsnada o öz təkidi ilə yenidən COVID peyvəndi etdirmək istədi. Daha sonra ondan götürdüyümüz analiz nümunələrindən immun sisteminin peyvəndlərə reaksiyasını tam müəyyən etmək üçün istifadə etmək imkansız oldu, deyə mikrobiologiya üzrə mütəxəssis Killen Schober qeyd edib. Mütəxəssislər həddindən artıq çox sayda peyvənd vurdurmağı məsləhət bilmədiklərini, məsələ ilə bağlı apardıqları testlərin ümumi nəticə çıxarmaq üçün kifayət etməyəcəyini vurğulayıb. Artıq sarı işıqlardan tamamilə vərəmdən qurtulmaq olar. Alimlər bu yeni kəşf haqqında dünyaya məlumat verib, birlikdə izləyək. Dalğa uzunluğu 565 nanometr olan sarı ışığın yanıb sönməsi vərəm çöpünün antibiotiklərə davamlı koloniyalarını məhv etmək üçün istifadə edilə bilər. Bu barədə Rusiya Elm Fondunun mətbuat xidməti məlumat yayıb. Məlumata görə təcrübələr sübut edib ki, təklif olunan yanaşmanın effektivliyi az qala 100%-ə çatıb. Bu sözü gedən üsuldan klinik praktikada həm insan ağciyərlərində vərəmin qeyri-aktiv ocaqlarını, həm də çoxlu dərmanlara davamlı vərəmin törədicisini məhv etmək üçün istifadə etmək mümkün olacaq. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini məhz bizdən izləyin. Əziz xanımlar, bir daha Beynəlxalq 8 Mart Qadınlar Gününüzü təbrik edirəm. Üzünüz daim gülsün, ruzinüz bol olsun, əhvalınız da həmişə xoş. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.